Mən xahiş edirəm xalqımla, mənim yoldaşım haqsız yerə tutulub. Şikayətçi Aynur Heydarova deyir ki, həyat yoldaşı Aslanov Rafiq Arifoğlu 8 sentyabr 2020-ci il tarixində Ali Məhkəmənin hökmü ilə həbs edilib. Aynur xanım həyat yoldaşının şərləndiyini, məhkəmənin ədalətli qərar vermədiyini deyir. O, adiyyatı şəxsədən kömək istəyir. Mənim istəyim odur ki, mənim yoldaşım haqsız yerə tutulub. Heç nədən. Yegana xanım Zəngilan məktəbində, Zəngilan məktəbində masa zırda direktor işləyir. Yegana xanım mənim yoldaşımı tələyə salıbdı. Necə? Ona məktub yazdırıb, maşında ona məcburi ona qol çəkdirib. Deyib, qol çəkməsən, səni işdən çıxaracağım, belə eləyəcəm, elə eləyəcəm. Da, hədə qorxu ilə ona məcburi yazdırıb, 25 minlə kağızda ona qol çəkdirib. Yazdırıb ki, 25 min mənim yoldaşıma pul verir, qolu çəkdirib. Amma mənim yoldaşım ondan bir manat da pul almayıb. Hədə qorxu ilə eləyib onu. Bir də yoldaşımın dostu Namiqi də rayondan gətizdirib, Günnas xanım, yeganə əl bir olublar. Bərdədən zəng vurub, Günnas xanım vurub, Namiqi də çağırıblar. İkisinə də tələ qurulubdu. Mənim yoldaşım yeganə xanımın, Raya xanımın yeganə xanımın sağ əlidir. Həmən o disklərdə mənim yoldaşım onların səslərini yazıb. Hansı ki o səslərdə onlar etiraf ediblər ki, məktəbdə, Zəngilan məktəbində, Qaçqınlar məktəbində, Masazırda bütün müəllimlərin pulunu, maaşlarını alıb yiyiblər. Həmən o disklərdə də etiraf ediblər. Amma disklər bu dəqiqə ortada yoxdur. Yeganə xanım onların hamısını yox eləyib pulla. Cavid Əhmədov mənim yoldaşımın üstündən 2 dənə diskləri götürübdü. Yeganənin də əmri ilə o disklər ortada yoxdur. Yəni, pulla hamısını bağlayıb. Mən 3 dəfə məhkəbəyə getmişəm keçən yayda. Oktyabr 3 məhkəməyə də gedəndə orada yoldaşımın elə bir iş yoldaşları 3-4 dənə gəlmişdi danışmağa. Onlar da hamısı yeganə tərəf danışıblar. Çünki yeganə xanımla hamısı qorxur. Çünki hamısı yeganə xanıma pul verirdi. Maaşlarından pul verirdilər, rüşvət verirdilər. Yeganə xanım da bugünə kimi də, indi dilə təzəliyinə eşitmişəm ki, oradan çıxıb da, vaxtı gəlib də 68 yaşında çıxardıblar. Yəni ki, bütün müəllimlərdən pul alıb da, biri xəstədir, xəstə deyil, o insanın heç bir vecinə deyil, heç bir pul alıb yesin. Amma o yeganə xanım tək yemeyib, yuxarıda da onun adamı var. Mənim yoldaşım o disklərin birini aparıb, dövlət binası var, hökumət. Namiq Qulamova verib bir hissəsini. Namiq Qulamov deyib ki, bəs biz yeganə xanımın barəsində ölçü götürərik, amma heç bir şey eləməyib de yalandan. Sən demə, o da elə yeganə xanımın adamıymış, pulla hər şeyi həll eləyiblər. Heç bir ölçüdə götürülməyibdir. Yeganə xanımı mən özüm də zəng vurdum, xahiş elədim ki, mənim yoldaşımın bir uşağın tələbəsini əlindən almışsan, dərs saatini azaltmışsan, hər şeydə inkar elədi, boynunu almadı. Ayın 8-ci sentyabrın Ali Məhkəməyə getdim. Yoldaşımın da atası da gəlmişdi ora, orada hakim danışdı, necə var iş, elə də qaldı. Yəni, heç bir köməklik eləmədilər. İşi verilib oktyabrın 24-ü keçən il. 24-ü verilib 6 il yarım iş verildi Rafiq Aslanov Arifoğluna. Namiq Bəxşəliyevə də verilib 6 il. Bu, apellyasiya məhkəməsində deməli, yarım ilini Rafiqdən götürdülər. Namiqdən də bir il götürdülər uşaqlarına görə. 2 dənə övladı var Namiqi, bir qızı, bir oğlu var. Hər uşağa da köməkli eləyiblər, bir il götürülübdür. Yəni, 5 il bunda, 6 il bunda. 1 il 6 aydır mənim yoldaşım Qobustandadır, zonada. Əvvəl Kürdəxanadaydı. Namiqdəki eşitimə görə Bakıda Nizami rayonu, yəni orada yatır zonada. Mənim istəyim odur ki, mən özümə bu dəqiqə elə bir vəziyyətdən bir ayağım protezdir. Dizdən yuxarı ayağım kəsirib. Oktyabrında 27-sində baş barmağım getdi şəkərdən. Şəkərdə xəstəsiyəm. Mənim yoldaşım yanımda olandı. Mənə köməyim yoldaşım idi. Mənə baxırdı. Yəni, mənim yoldaşım adam öldürməyib. Adam bıçaqlamayıb.
cibində narkotik tutmayıblar. Yenə adam öldürsə də deyərdim, geçsin 4 il, 6 ayı qalıb, gedib onda yatsın. Axı bu insan belə bir şey eləməyibdir. Sadəcə yeganə xanımın tələsinə düşübdür. Namiqlə hər ikisini tələyə salıblar. Bu üçün işində yeganədir, rayadır, bir də Günnaz xanım da var. Bu dəqiqə o Günnaz xanımın səs yazması da var. Onu da sizə təqdim eləyəcəm. Telefonunda var. Yəni bunlar qurma qurublar. Bu əvvəldən də bu həmin bu 25 minki pul var. Mənim yoldaşım əldə götürməyib. O da peçatlanıbdı. O dillərə başları peçatlanıb. Onu Cavid Əhmədovla Yeganə xanım danışıb əvvəldən qurma qurublar. Həmin bu Rafiqlə Namiqə. Yəni mən xahiş edirəm xalqımla. Mənim yoldaşım haqsız yerə tutulub. Yəni o Namiqin iki övladı var. Düzdür, mənim övladım yoxdur. Mənim köməyim, hər şeyim, yəni yoldaşım mənə yardımcı idi. Yəni cavandılar. Niyə onlar 4 il orada, 4 il 6 ay yatmalıdılar? Yəni bunlar haqsız yerə tutulub. Xahiş edirəm köməklə eləsinlər. Bu qabaqda bayram gəlir. Bayramı Amiristə salsınlar, çıxartsınlar Namiqi də, Rafiqi də. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.